Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Prezident İlham Əliyevin müvafiq fərmanına uyğun olaraq Azərşıq ASC işğaldan azad edilmiş ərazilərdə xüsusi dövlət əhəmiyyətli binaların elektrik enerjisi ilə təchizatını Azərşıq Qarabağda layihəsi çərçivəsində təxirəsalınmaz tədbirlərlə həyata keçirir. Cəbrayıl, Zəngilan, Qubadlı rayonu və Hadrut qəsəbəsində yerləşən xüsusi dövlət əhəmiyyətli binalar, həmçinin Şuşa şəhəri yeni çəkilən elektrik veriliş xətti vasitəsilə ilkin mərhələdə elektrik enerjisi ilə təmin olunub. Azərbaycanın baş naziri Əli Əsədov bugün Türkiyəyə səfər edəcək. Səfər Türkiyə prezidentinin köməkçisi Fuad Oktay'ın dəvəti ilə baş tutacaq. Əli Əsədov sabah Fuad Oktay'la görüşəcək, daha sonra isə Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan tərəfindən qəbul ediləcək. Azərbaycan baş naziri iki ölkədən 150 özəl sektor təmsilçisinin iştirak edəcəyi və Türkiyə-Azərbaycan İqtisadi Əməkdaşlıq üzrə komissiyasının 9-cu iclası çərçivəsində xarici iqtisadi Gələr qurumunun təşkilatçılığı ilə keçiriləcək Türkiyə-Azərbaycan İqtisadi Əməkdaşlıq Komissiyasının iclasına qatılacaq. Əli Əsədovun Fuad Oktay'la təkbətək və geniş tərkibli görüşündən sonra iki ölkə arasında sazişlərin imzalanma mərasimi keçiriləcək. Türkiyə Prezident Administrasiyasından verilən məlumata görə dövlət və özəl sektorda imzalanacaq yeni ticarət razılaşmalarının həcmi 100 milyon dollardan artıq olacaq. Fevralın 16-sında Yaponiya hökuməti Azərbaycan və Ermənistan arasında baş vermiş silahlı toqquşmadan yaranan humanitar böhranla bağlı yardım qismində Azərbaycana 1,2 milyon dollar məbləğində təcili qrant ayrılması barədə qərar verib. Yaponiyanın Azərbaycandakı səfirliyinin yaydığı məlumata görə, bu, Birləşmiş Millətlər Təşkilatının Qaçqınlar üzrə Ali Komissarlığı, BMT-nin Dünya Qida Proqramı və Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən Beynəlxalq cəmiyyəti ünvanlanmış yardım müraciətinə əsaslanaraq zərər çəkmiş və evakuasiya məkanlarının bərpası, tibb sahəsinə dəstək, yardım ləvazimatlarının təqdim olunması kimi yaşam şərtlərinin yaxşılaşdırılmasına yönəlmiş qrant yardımıdır. Bu qrantda nəzərdə tutulmuş yardımlar isə aşağıdakı şəkildə qeyd olunur. Qabaqçıl xəstəxanaya tibbi avadanlıqlarla bağlı yardım. Təxmini 500 nəfərə təhlükəsiz su mənbələrinə çıxışın təmin olunması. Təxminən 6400 nəfər üçün müvəqqəti sığınacaq yerinin bərpası və soyuqla mübarizə aparmaq üçün yardım ləvazimatlarının təmin edilməsi. Təxminən 8000 nəfər üçün qida yardımının həyata keçirilməsi. Xatırladaq ki, Azərbaycan müstəqillik qazandıqdan sonra Yaponiya hökuməti Azərbaycanda inkişafa rəsmi yardım layihələrinin icrasına başlayıb. İndiyədək təxmini 1 milyard dollar məbləğində güzəşli kredit, 100 milyon dollardan çox qrant layihəsi həyata keçirilib. Azərbaycandan hava yolu ilə Türkiyə, Rusiya, Ukrayna və Gürcistana səfər edən şəxslərdən tələb edilən sənədlər açıqlanıb. Bu barədə Azərbaycan Respublikasının Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov rəsmi səhifəsində məlumat verib. Sadalanan ölkələrə uçmaq üçün aşağıdakı sənədlər tələb olunacaq. Rusiya, Ukrayna və Türkiyəyə səfər edən şəxslər uçuşdan 48 saat əvvəl alınmış COVID-19 testinin negativ nəticəsi Rusiya üçün test nəticəsini göndərən tibbi arayış rus və ingilis dillərində olmalıdır. Türkiyəyə səfər edən 6 yaşa çatmamış uşaqlardan test nəticəsi tələb olunmayacaq. Ukraynaya səfər edən şəxslərdən isə əlavə olaraq sığorta şəhadətnaməsi və Ukraynada yaşama icazəsi və ya Ukrayna vətəndaşının ailə üzvü olmadığı təqdirdə isə maddi vəziyyətini təsdiq edən sənəd, bank arayışı, nağd pul və s. təqdim etməlidir. Gürcüstana səfər edən şəxslər isə tamamlanmamış vaksinasiya haqqında sənəd təqdim etməlidir. Quru yolu ilə səfər etmək istəyən şəxslər bu dövlətlərin ölkəmizdə yerləşən səfirliklərinə müraciət etməlidir.
Sosial şəbəkələrdə məktəb direktorunun şagirdin başından hicabını açaraq onu təhqir etməsinə dair məlumatlar paylaşılıb. İddialara görə hadisə Abşeron rayonu Novxanı kəndində yerləşən Mehdi Hüseynzadə adına bir nömrəli məktəbdə baş verib. Məlumatlarda məktəbin direktoru Taliyə Mirzəyevanın tədris ocağına hicabla gələn şagirdi dərsə buraxmadığı deyilir. Məktəb direktoru şagirdin hicabını zorla başından açaraq yerə atıb, buna etiraz edən valideynlər isə direktorlar tərəfindən təhqir olunublar. Belə ki, Mirzəyevə valideynlərin ünvanına "Bura sizin hicablılar üçün deyil, hamınızı İrana sürgün etmək lazımdır" kimi ifadələr işlədib. Məktəb direktoru məsələ ilə bağlı xəbər portallarından birinə açıqlama verib və o, tədris ocağında hicablı şagirdlərin olmadığını deyib. Daha sonra isə 7-ci sinifdə təhsil alan şagirdin başını bağladığını gördüyünü deyib. Direktor deyib ki, məktəbdə 1300 şagird təhsil alır, onlardan da 800 nəfəri qızdır. Ümumiyyətlə isə məktəbdə başı bağlı qız şagirdləri və müəllimlər yoxdur. Daha sonra o əlavə edib ki, 7-ci sinifdə oxuyan bir qızın başı bağlıdır. Stat görəndə ona başını küçədə bağlayıb, məktəbin daxilində hicabını açmasını, dərslərdən sonra yenə bayıra çıxanda bağlayaraq getməli olduğunu dedim. Statın sonu. Məsələ ilə bağlı Abşeron rayonu təhsil şöbəsindən bildiriblər ki, Novxanlı kəndi bir nömrəli tam orta məktəbdə baş vermiş hadisə ilə bağlı iddialar təhsil şöbəsinin əməkdaşları tərəfindən araşdırılıb və iddialarda adı hallanan 7-ci sinif şagirdinin valideyni ilə direktor arasında heç bir insident yaşanmayıb. Valideynin məktəbdən və məktəb rəhbərliyindən heç bir şikayəti yoxdur. Sinif rəhbəri valideyn və şagirdlə görüşüb. Növbəti dərs günündən şagird məktəbdə tədrisini davam edəcək. Daxili İşlər Nazirliyi Yasamal rayonunda bərbərxanada qadına qarşı zorakılıq hərəkətləri edən polis əməkdaşı ilə bağlı araşdırmanı yekunlaşdırıb. Daxili İşlər Nazirliyinə məlumat verilib ki, həmin qapalı məkanda xanıma qarşı kobudluq edən şəxsin Yasamal rayon polis idarəsinin 27-ci polis bölməsinin sahə müvəkkili Qubadov Cəmal Qubadoğlu olduğu müəyyən edilib. Cəmal Qubadov polis adına yaraşmayan əməlinə görə tutduğu vəzifədən azad edilib. Xatırladaq ki, hadisə fevralın 12-si saat 16 radələrində Yasamal rayonu Şıxəli Qurbanov küçəsində yerləşən bərbərxanaların birində baş verib. Məlumata görə, Yasamal rayon polis idarəsinin 25-ci polis bölməsinin sahə müvəkkili Qubadov Cəmal bərbərxanaya daxil olaraq qeydiyyatçı işləyən qadına maska taxmadığına görə cərimə yazacağını bildirib. Vətəndaş isə maska taxdığını bildirərək buna etiraz edib. Daha sonra sahə müvəkkili bərbərxanada həmin qadına qarşı fiziki təzyiq edərək onu itələyib, ardınca isə polis əməkdaşı Qubadov həmin xanımı polis bölməsinə aparıb və ona cərimə protokolu yazıb. Ümumdünya Səhiyyə Təşkilatının baş katibi Tedros Adhanom Ghebreyesus koronavirusla bağlı sevindirici açıqlamalar verib. Dünyadakı xəstəlik sayının 5 həftədir ardıcıl azaldığını qeyd edən Ghebreyesus deyib ki, bu il indiyə qədər həftəlik olaraq bildirilən xəstə sayı 4 yanvar həftəsində 5 milyondan çox yoluxmadan, fevral həftəsində 2,6 milyon yoluxmaya düşüb. 5 həftədə yoluxma hardasa yarı yenib, indi vacib olan bu tendensiyaya necə reaksiya göstərəcəyimizi. Yanğın sönməyib, amma ölçüsü azalıb. Hər hansı bir cəbhədə onunla mübarizəni dayandırsaq, geri qayıdacaq deyə üst rəsmisi bildirib. Bu arada 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq fevralın 8-dən 65 yaşdan yuxarı vətəndaşlar üçün həyata keçirilən vaksinasiya prosesi çərçivəsində Respublikanın bölgələrində tibbi ərazi bölmələri idarə etmə birliyi publik hüquqi şəxsin təbəliyində olan xəstəxanaların həkim kollektivi tərəfindən fiziki məhdudiyyətləri olan şəxslərin evlərində peyvənd edilməsi işi həyata keçirilir. Təbibdən verilən məlumata görə vaksinasiya prosesi Abşeron, Sumqayıt şəhərləri və ölkəmizin regionlarında qurum tərəfindən həyata keçirilir. Ermənistanda daxili çəkişmələr dərinləşməyə başlayıb. Bu dəfə Serj Sarkisyan mətbuata açıqlamalar verib və Paşinyana qarşı geniş müsahibələrlə çıxış edib. Belə müsahibələrdən birində Sarkisyan iddia edib ki, 2016-cı ilin aprelində hərbi əməliyyatların dayandırılması üçün
güya Azərbaycan xahiş edib. Lakin Sarkisyanın yalanını elə öz həmyerlisi, Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan ifşa edib. Qriqoryan bildirib ki, Sarkisyan aprel müharibəsinin dayandırılmasının səbəbi barədə yalan danışıb və əslində müharibə məhz onun xahişi ilə dayandırılıb. Sarkisyan Rusiya vasitəsilə Azərbaycan prezidenti İlham Əliyevə vəd verib ki, işğal altında olan rayonların boşaldılmasına dair grafiki təsdiq edəcək. Aprel müharibəsi erməni tərəfinin vədlərindən sonra dayandırıldı. Verilmiş vədlərin 2016-cı ilin yayında yerinə yetirilməsinə dair müəyyən qrafikdə nəzərdə tutulurdu. Lakin həmin ilin yayında Sasnat Serer qiyamı baş verdi və Serk Sarkisyan bundan istifadə edərək verdiyi vədlərin yerinə yetirilməsini 2017-ci ilin aprelinə qədər, daha sonra isə hakimiyyətdən gedənə qədər uzatdı. Armen Qriqoryan Sarkisyanın Ermənistanın güya aprel müharibəsini uduğu haqda dediklərindən də təəccüblənib. Stat, Sarkisyan deyir ki, güzəştə getməyə hazır idi, lakin nəyə görə müharibəni uduğunu deyən adam güzəştə getməlidir. Burada nəsə düz gəlmir. Statın sonu. Rusiya Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları Şimali Qafqazda terrorçuluqda şübhəli bilinən 19 nəfəri saxlayıblar. Məlumata görə onlar Ət Təkfir Val Hicrat Təşkilatının üzvləridirlər. Onlar Qaraçay, Çərkəz Respublikası, Kırım, Krasnodar diyarı və Rostov vilayətlərində terrorçuluğu təbliğ etməkdə, Şimali Qafqaz ərazisində təşkilat adından terror diversiya aktları həyata keçirməyi planlaşdırmaqda ittiham olunurlar. Onlara məxsus gizli saxlanç yeri də aşkar olunub. Oradan avtomat Kalaşnikov, RPK tipli pulemyot, güllə və əldə qayırma partlayıcı cümlədən dağıdıcı elementlərlə birlikdə intiharçı kəməri aşkarlanıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.